Mən sizdən xahiş edirəm artıq dərəcədə bizə köməklik göstərəsiniz. Bu gənc qızları 9-cu sinifdən yayındırmayaq. 11-ci sinifə qədər oxusunlar. Biz 10-11-i heç bir valideyn öz qız uşağını məktəbə qoymur. Nəyə görə qoymur? Bu hallara görə. Biz neçə dəfələrlə müraciət etdik, bizim səsimizə səs verən yoxdur. Sabirabad rayonu, Nəsimi kənd sakini Cəfərov Zaur, kənd məktəbində baş verən utanc verici olay haqqında digər valideynlərin də adından müraciət ünvanlayıb. Kənd sakini bildirir ki, təhsil şöbəsində havadar olan müəllimlərdən birinin hərəkətlərinə görə öz qız övladlarını məktəbə yollamaq istəmirlər. Əvvələ salam mələküm. Mən Cəfərov Zaur Mahmudoğlu, Sabirabad rayonunun Nəsimi kəndində yaşayıram. Bir valideyn kimi çıxış edirəm. 19 valideynin adından mən çıxış edirəm. Mən onu demək istəyirəm ki, cənab prezident, cənab ölkə başçısı, bizim Sabirabad rayonunun orta məktəbində çox vəziyyət pis haldadır. Şəxsən mən özüm, öz uşağımı 9-dan sonrasına məktəbə qoymaq istəməmişəm. Nəyə görə? Məktəbdə Vəli isə Canbağış oğlu, gənc qızları əxlaq sərəkəti ilə, qonşusu gəlinə əxlaq sərəkətlərindən gündəmə gəlib. Bunu biz 19 valideynin adından ərizə yazdıq, göndərdik. Bu qara qüvvələrin adını biri mən çəkə bilərəm. Əlsad deyilən bir şəxs var. Sabirabad rayonu təhsil şöbəsində işləyir. Bu adamın qardaşının tələbə yoldaşıdır. Bu adamı köməkliyi ilə bu məktəbdən uzaqlaşdırmadılar. Hələ işlədi məktəbdə. Nə diplomu var, nə bir şey var. Hərbi müəllim olmayana baxmayaraq, başqa dərslərdən də dərs keçib. Onu da orada subuta yetirildi. Uşaqlarla, şagirdlərlə çıxış elədi. Uşaqlar hamısı dedi ki, biz müəllim istəmirik dərs deməyə. Hətta ona deyim ki, onun dərsində heç bir uşaq oturmur, hamı çıxır, çöldə dayanır. Onun dərsinə girən yoxdur. Bunu da deyə bilərəm. Mən sizdən xahiş edirəm artıq dərəcədə bizə köməklik göstərəsiniz. Bu gənc qızları 9-cu sinifdən yayındırmayaq. 11-ci sinifə qədər oxusunlar. Biz 10-11-i heç bir valideyn öz qız uşağını məktəbə qoymur. Nəyə görə qoymur? Bu hallara görə. Biz neçə dəfələrlə müraciət etdik, bizim səsimizə səs verən yoxdur. Xahiş edirəm, cənab prezident, bizə bu işdə köməklik göstərəsiniz. Mənim sözüm bu qədər.